Ermənistanla Türkiyə sərhədləri açmaq haqqında da qərar verdilər bugün və bu qərar sərhədləri üçüncü ölkə vətəndaşlarına açmaq qərarıdır. Bu həqiqətən çox önəmlidir. Yəni Azərbaycanla Naxçıvan arasında siz dediyiniz kimi yəni Azərbaycanın bir hissəsi ilə yəni İran yəni bu bir sərhədin bağlanması, digər tərəfdən Ermənistan və Türkiyə sərhədinin açılması xəbəri paralel hadisələrdir. Bütün bunlar əslində Rusiyanın ilhaq siyasətinin və Azərbaycanı Qərbdən və indiki halda, yəni biz ki Türkiyə ilə NATO arasında münasibətlər artıq tənzimlənmək üzrədir. Yəni ABŞ artıq F-16-larla bağlı qərarını dəyişməyə, yəni hər halda biz belə siqnallar eşitdik. Cənab Biden dünən dedi ki, o açıqdır bu qərara və sadəcə indi Konqresə işləmək qalır. Konqresdə də artıq hava buna doğru dəyişməkdədir. Və bununla yəni Rusiya Azərbaycanı tamamilə təklənməsi siyasətini həyata keçirir. Bu çox vektorlu siyasətdir. İlham Əliyevlə imzalanmış son bir neçə yəni ay ərzində 3 İlham Əliyev hakimiyyəti ilə 3 sənəd var. Bu adam bir informasiyanın ən sonuncu nümunəsidir informasiya sahəsində. Yəni o cümlədə yəni diplomatik münasibətlərin bir-birə əlaqələndirilməsi və Xəzər hərbi kontekstdə yəni dünən yoxsa gün üzərinə götürülən öhdəliklər. Bütün bunlar onu göstərir ki, Putin Azərbaycanı təkliyib ilhaq etmək strategiyasına sadiqdir. Bu çox ardıcıl strategiyadır. İlham Əliyev də Azərbaycanı Putinə təhvil vermək strategiyasına sadiqdir. Nə qədər ictimaiyyət, yəni bunu yavaş-yavaş addım-addım, yəni görür, hiss etmir və etiraz bildirmir. İlham Əliyev yəni ictimaiyyətin çınqırını çıxarmaması fonunda bu addımı atır. Yəni burada belə deyək ki, gizli proses getmir artıq, açıq proses gedir. Amma yəni Qərb ilə münasibətlərin məhdudlaşdırılması hara kimi idi? Əvvəllər Türkiyə bu paketə daxil deyildi. Yəni çünki İlham Əliyev gözəl başa düşür Azərbaycanda insanların həssas münasibətini Türkiyə ilə bağlı. Cəmi bir il bundan əvvəl biz sinifdən ictimailəşdirəndə üzərimizə troll ordusu göndərmişdilər ki, Türkiyənin hərbçilərini onlar mükafatlandırmırdılar, ölkədən yəni çıxardırdılar onlar. Yəni Türkiyədə onlara qiymət verilirdi Azərbaycandakı fəaliyyətlərinə görə, amma Azərbaycan hakimiyyəti orada iştirak etmirdi. Soyuq münasibətlər o kontekstdə artıq yəni yaranmaqdaydı. Və tədricən də biz gördük ki, verilən vədlər yerinə yetirilmir Azərbaycanla Türkiyə arasında və bütün bunlar yəni bir strategideki artıq mərhələyə yetişib. Çünki İlham Əliyev hakimiyyəti gözəl başa düşür ki, onu yəni NATO Türkiyəsi ilə birləşən dəyərlər məhduddur. Sadəcə olaraq Türkiyənin NATO-dan yəni deki NATO ilə münasibətlərin soyuqlanması həm İlham Əliyevin həm də Kremlin yəni birgə maraqlarına daxil idi. Amma bu dəyişir. Türkiyə əlbəttə son bir həftədə beynəlxalq sərhədə önəmli rol oynayıb. Amma Ermənistanla münasibətlərin səhmana qoyulması fonunda Azərbaycanın əksinə Ermənistanın düşdüyü vəziyyətə düşməsi. Yəni sanki artıq yəni val dəyişib, yəni işğalçı biz olmuşuq, izolyasiya olunan bizik, Rusiyaya ümidi qalan bizi yeganə olaraq regionda. Amma məsələn Ermənistan açılım həyata keçirir. Yəni Gürcüstanı heç mən bəhs etmirəm o vaxtda. Dünən axşam Prezident Biden bilirsiniz ki, artıq qayıtdı Vaşingtona Madriddə NATO sammitindən. Amma dünən axşam NATO sammitinin yekun deməli liderlərin birgə dinner, belə bir şam yeməyi keçirilirdi. Və siz baxsanız siyahıda Gürcüstan prezident, başnaziri var idi orada. Yəni Gürcüstan artıq NATO liderlərinin tədbirlərində və onların yəni birgə şam yeməklərində iştirak edir və artıq Avropa ilə bilirsiniz Gürcüstanın münasibətləri bizdən bir neçə körnək yaxınlaşıb. Bütün bunların fonunda Ermənistan açılıma doğru yönəlir. Ermənistanın prezidenti dünən ABŞ səfirinin evinə gedib ABŞ-ın müstəqillik gününü müdafiə etmək üçün, yəni qeyd etmək üçün ABŞ səfirinin yəni evinə Azərbaycan prezidenti, nəinki evinə, ümumiyyətlə səfirlik mərasimlərində Azərbaycan prezidentinin iştirakını biz təxminən bir 10 ildən çox da artıq görmürük də əvvəlki prezidentlər buna edirdilər. Yəni bütün bunlar tədricən bu baş verirdi, amma İlham Əliyev Azərbaycanı yavaş-yavaş insanların ruhu incimədən, sakitcə, hər gün bir hissəsini, yəni kağız üzərində bir hissəsini, yəni şifahi vədlərlə Rusiyaya təhvil verir. Və bu proses gedir və Azərbaycanla Belarusda baş verən yəni bu deki proseslər yəni əlbəttə ki, məsələn Suriyada gördüyümüz kimi deyil hələ ki, Suriya məsələn işğalçı, yəni Ukrayna ərazilərini tanıması, yəni hətta Belarusdan irəli getməsi. Yəni bu üç vektorlu ilhaq Suriya, Azərbaycan və Belarus artıq eyni siyahıdadır. Qaldı ki, Xəzər sammitinə
Əlbəttə biz bu haqda daha ətraflı danışma imkanımız olacaq. ABŞ hələ ki buna rəy bildirir. Yəni mən Dövlət Departamentində bu sualı yəni gələn həftə bugün yəni məhdud idi. Yəni mətbuat konfransı açıq yox idi. Amma jurnalistlərlə görüş var idi. Yəni qapalı görüşlər. Mən sualı qaldırmışam və vaxt istəyiblər bu kontekstdə mövqe bildirmək üçün. Amma ümumiyyətlə yəni fon budur ki, ümumiyyətlə o tədbirin yəni Xəzərə aidiyyəti yox idi. O masanın ümumiyyətlə ortasından Xəzər dənizi yerləşdirmək olardı. O qədər böyük bir masa. Yəni əslində burada yəni fikir ayrılıqlarının o liderlərin arasındakı ümumiyyətlə yəni münasibətlərin də rəmzi nümayişidir. Onları birləşdirən dəyərlər yoxdur əlbəttə. Amma eyni zamanda bu Putin də ilhaq siyasəti, həm də dediyi kimi yəni Xəzərdə yəni qərbin yəni deyək ki, qərbdən daha çox əslində özünün iştirakını artırmaq, öz gözlərini yəni orada yerləşdirmək, çünki bilirsiniz ki, yəni Rusiya Xəzərdən Ukraynanın ilhaqı siyasətində indi daha çox istifadə etmək yəni planı üzərində işləyir. Çünki son zamanlar yəni adaların qovulması, yəni dənizdə baş verənlər, bütün bunlar yəni Rusiyanın yəni növbəti dəki mərhələ, yəni müharibənin növbəti mərhələsinə hazırlaşmasından xəbər verir. Yəni bu mənada Xəzərin rolu artacaq onun Ukraynanın ilhaqı siyasətində. İlham Əliyev isə yəni əlbəttə ki sadiqdir bu məsələdə Azərbaycanın maraqlarını Rusiyaya təhvil verməkdə. Ələkbər bəy, və biz ümumiyyətlə Xəzər hövzəsi, Xəzər samiti keçirilənən bəri özümüzə sual verməkdəyik ki, nəyə görə Azərbaycan dövlət lideri bu komünikə imza atmalıdır, xarici qüvvələri Xəzərə buraxmamaq, çünki biraz əvvəl Qazlar, Səfir Qazlar üçün dediyi kimi bu ilk növbədə ABŞ-a və Türkiyəyə yönəlik bir addımdır. Hələ ABŞ qalsın bir kənarda, onsuz da ABŞ-ın Xəzərdə o qədər böyük rolu da yoxdur, amma Türkiyə Azərbaycan üçün, Azərbaycan lazım gələrsə bizim arxamızda dayanacaq əsas ölkədir, əsas gücdür, əsas müttəfiqdir. Lakin bu azmış kimi bugün həm də Naxçıvanın da Türkiyə ilə sərhədi bağlandı və nəyin müqabilində mən bugün rəsmi xəbərlərə göz gəzdirirdim və yandaş media yazır ki, bugün Moskvada Dağlıq Qarabağın ofisi bağladılıb. Əlbəttə mən bu xəbərin mötəbərliyini yoxlamaq imkanına malik deyiləm. Amma hər halda nə qazan, nəyin müqabilində sizcə Azərbaycan Türkiyəyə bu cür üz çevirməlidir? Türkiyə zərbə olan sənədə imza atmalıdır. Türkiyənin sərhədi bağlamalıdır. Yalnız hansısa belə ofisin bağlanması müqabilindəmi? Siz nələri gözləməliyik? Yəni hansı səbəb suallara cavab verməlidir hakimiyyət? Əslində hakimiyyət insanların Qarabağ məsələsində yəni yanğısı ilə oynayır. Peşəkarcasına oynayır. Haradasa ofis, yəni Dağlıq Qarabağ ofisi, dırnaqarası yaradılması, bağlanması, ümumiyyətlə yəni sərhəddə baş verənlər, yəni bütün bunlar əlbəttə həssas mövzu olduğu üçün Azərbaycanda, yəni insanlar yəni burada bir ciddi bir prosesin getdiyi, yəni onlara belə bir təəssürat yaradır. Məsələn, daha bir görüş keçirilib, məsələn, Ermənistan-Azərbaycan nümayəndələri arasında güya ki bir yəni müzakirə gedir, yəni proseslərin növbəti mərhələyə keçməsi istiqamətində, amma faktiki olaraq nə baş verir? İlham Əliyev yəni hər dəfə Qarabağla bağlı bir xəbər verəndə bu indiki indiki nümunəsi dediniz ki, Rusiyada yəni dırnaqarası ofisin bağlanması. Əslində bunun müqabilində biz nəyi, yəni bu xəbərin müqabilində biz nəyi təhvil vermişik Rusiyaya? Budur bizim sualımız. Əlbəttə ki, biz Dağlıq Qarabağda yəni Türkiyə nümayəndəliyinin açılması ilə bağlı xəbər gözləyirik illərdir. Biz yəni Dağlıq Qarabağın yəni Dağlıq Qarabağla bağlı ədalətin bərpa olunmasını gözləyirik. Yəni orada Rus qüvvələrinin rədd olub getməsini gözləyirik. Biz Xocalıdan artıq yəni suallar qaldırırıq bu haqqda, çünki Ukraynada baş verənlər fonunu görürük. Gətə müharibə gedə-gedə Ukrayna müharibə cinayətlərinin bu çağını tutmuş digər yəni bölgələr, məntəqələrdə baş verən müharibə cinayətlərinin yəni artıq yəni cəzalandırılması məsələsini qaldırıb. Biz 30 ildir ad çəkə bilmirik, amma indi yəni ədalətli əslində məsələnin həlli bu olardı. Amma bunun müqabilində İlham Əliyev dediyimiz kimi yəni hər dəfəsində yəni daha böyük ki, Azərbaycan təkrarlaması kontekstində daha böyük yəni addım atır irəliyə doğru öz aləmində. Amma Azərbaycan xalqının yəni başını kiçik belə bir mövzularla, yəni ki, orada Qarabağ nümayəndəliyi var idi bağında. Əvvəla belə bir nümayəndəliyin Rusiyada olması özü göstərir ki, Rusiya tərəfdir və Rusiyanın əsgərlərinin Azərbaycanda olmasına İlham Əliyev yaxşı olaraq aydınlıq gətirsin. Əgər öz ölkəsində Dağlıq Qarabağın dırnaqarası nümayəndəliyini ev sahibi edirdisə. Və dedik ki, Rusiya burada yəni əsl simasını artıq gizlətmir.
Sadece Azerbaycan'da öyle bir durum yaranıb ki, İlham Əliyev, müxalifətin, dırnaqarası müxalifətin içində müəyyən malalayanlar var. Xatırlayırsınız mı? Hansısa malalama siyasəti həyata keçirirlər. İlham Əliyev də Putin'in malalama siyasətini Azərbaycanda həyata keçirir və insanları, onun işi yəqin ki budur ki, insanları başımızın altına öz aləmində yastıq, amma əslində isə partlayıcı bomba qoyur. Bu bomba partlayacaq Azərbaycan xalqının üzərində, təəssüf ki. Amma mənim ən çox burada narahat olduğum mövzu odur ki, bilirəm ki, siz də bu haqda yəqin ki daha çox danışırsınız. Azərbaycan indi beynəlxalq dəstək kontekstində 90-cı illərdəki dayaqlarını itirib. Hətta 90-cı illərdə bizim məsələn Türkiyə kimi, Qərb ölkələri kimi, hətta Minsk qrupunun yaranmasını biz niyə istəmişdik o vaxtı? Qərbdən gələn dəstəyin fonu. Biz burada balanslaşma istəyirdik. İndi biz o balanslaşmanı düşünülmüş şəkildə, insanlar hətta bu haqda düşünmək imkanı belə olmadan, hakimiyyət bir tərəfli təbliğatı aparmaqla bizim əlimizdən alır. Baxın, neçə vaxtdır ki İlham Əliyev Minsk qrupunu artıq öldürür. Ona görə ki, burada əslində mahiyyət odur ki, İlham Əliyev ABŞ-ın prosesdə iştirakını istəmir, bunu Putin istəmir, bir də İlham Əliyev istəmir. İndi də Türkiyənin, Türkiyə ilə Ermənistan sərhədləri açırlar, yaxınlaşma prosesi gedir, amma Azərbaycan isə sanki işğalçı ölkə kimi cəzalandırılır burada, öz-özünü izolyasiya edir bilərəkdən. Digər tərəfdən İranla məsələn onun müqaviləsi imzalanmışdı, yatmalarla bağlı və s. Xəzərdə xarici təhlükə əslində Rusiyadan gəlir. Yəni xarici, qüvvə Xəzərdə bizim üçün Rusiyadakı o təhlükəni yaradır. Azərbaycanın xüsusiyyədə Xəzərlə bağlı Xəzərin mühafizəsinin gücləndirilməsində Qərbin məsləhətlərinə və əlbəttə orada hərbi baza yoxdur, amma hərbi tövsiyələrinə ehtiyacı olub həmişə. Təkcə İlham Əliyevin yadına salmaq lazımdır. 2000-ci illərin əvvəllərində İran əgər Qərb olmasaydı, bizim Xəzərdəki sərhədlərimizi pozmuşdu. Və o zaman kim gəldi bizim köməyimizə? Rusiya mı gəldi? Xeyr. Bir gecənin içində ABŞ gəldi köməyimizə. İndi Putin artıq Türkiyədən qisas almaq üçün, çünki bilirsiniz ki, Erdoğan Rusiya mətbuatına siz baxsanız görərsiniz, o da artıq xəyanətkar kimi təqdim olunur və Türkiyədən bu qisası almaq üçün Azərbaycanla Türkiyəni cəzalandırır. İlham Əliyev də həmən bu cəzalandırılmış strategiyanı malalayıb Azərbaycan xalqına təqdim edir. Sanki Rusiya yaxşıdır, sanki orada ofis bağlayır. Əslində isə tərəziyə qoydu o da, bizim qazancımız heç nədir, itkimiz çox böyükdür. Hətta 90-cı illərin əvvəllərindən də böyük itkiyə biz diplomatik sahədə qədəm qoyuruq. Türkiyənin də qollarını bağlayırlar və o cümlədə düşmənimiz daha çox həm beynəlxalq sahədə, o cümlədə bizim müttəfiqlərimiz tərəfindən daha dolğun halda görünməkdədir. Onların gözündə artıq düşmən ölkə Ukrayna ilə münasibətlər qurmağa başlayır. Düşmən ölkədə Kanadanın səfirliyi açılır artıq, Kanada dönər elan etdi. Qərb ölkələri artıq Qafqaza giririk xəbərlərini Ermənistanla bu saat başlayırlar və onun nümunəsində qeyd edirlər. Gürcüstan isə dediyim kimi NATO samitinə qatılır. İlham Əliyev hardadır? Gedir oturur o masa arxasında. Heç bir əsası olmayan bir dırnaqarası samitdə iştirak edir və hərbi öhdəlik götürür. Buna əvvəl diplomatik öhdəlik götürmüşdü, informasiya sahəsində öhdəlik götürmüşdü. Bütün bunlar Azərbaycanda əslində rejimin öz necə deyək, kəndinə qayıtması türkünü desək, özünə qayıtması, öz simasını açıb göstərməsinin əlamətidir. Amma problem ondadır ki, Azərbaycan xalqı bu həqiqətləri görməkdən məhrumdur və o cümlədə problem ondadır ki, bizim qolumuzu o cür bağlayırlar ki, heç dayaq bəs etdiyimiz Türkiyə belə özür istəyirəm köməyimizə gələ bilməyəcək. ABŞ isə regiondan qovulur faktik olaraq və bunun üçün də aparılan təbliğat təəssüf ki, o qədər güclü ki, insanlar bunu hətta görmək belə istəmirlər. Bu prosesi, ama proses gedir. ABŞ Dövlət Departamentindən jurnalist Ələkbər Rafıoğlu. Təşəkkür edirəm, Ələkbər bəy. Çox sağ olun. Sağ olun. Minnətdaram. Və bilirsiniz, həqiqətən də biz bugün, baxın, iyun ayının 15-i Cumhurbaşkanı Erdoğan təklif etmişdi ki, Şuşada Türkiyənin konsulluğu ki açılsın. Və bu təklifdən 1 il 15 gün keçir.
bu təklif reallaşmadı. Baxın, retrospektivdə dəyərləndirəndə Şuşada Türkiyə konsulunun olması bir yalnız simvolika olmayacaqdı. Bu həm də Türkiyə diplomatlarının olması baxımından vacibdir. Bugün yenidən Azərbaycan torpaqlarının işğalı ola bilər. Elə 2020-ci ildə müharibə necə Rusiya tərəfindən başladılmışdırsa, eyni ilə 2022-ci ildə də Rusiyanın istəyi ilə, Rusiyanın planı ilə bu müharibə yeni müharibə başlana bilər. Bu risk təəssüflər olsun ki, bugün əvvəlkindən daha yüksəkdir. Heç olmazsa Qarabağ ərazisində, heç olmazsa Azərbaycan əlində olan Qarabağ ərazisində Türkiyə diplomat korpusunun olması həm də buna görə vacibdir. Amma bugün biz bir-birinin ardınca, cəmi bir neçə günün içərisində Türkiyəyə növbəti ikinci zərbənin vurulmasını görməkdəyik. Nəyə görə sən olan sərhədi bağlamalısın, sən sərhədlərin daha da genişlənməsinə nail olmalısın, daha da kommunikasiyanın artmasına nail olmalısın. Bu tərəfdən Ermənistan Türkiyə ilə sərhədlərini açır. Bu qəsdən törədilən addımlardır və mən tamamilə razıyam Ələkbər bəylə ki, bu həm də məqsəd yönlü surətdə izolasiya aparan bir addımdır. Biz bilirik ki, Moskvanın siyasətində dəfələrlə bunu şahid olmuşdur ki, o kimisə çökdürmək istəyirsə, onun birinci izolasiyasına nail olur ki, onun ən yaxın müttəfiqləri ondan üz döndərsinlər, həmin ölkə təklənsin, tək qalsın və daha sonra artıq öz işğalını həyata keçirə bilsin. Yəni, bugün biz yeni müharibə deyəndə bu heç də Azərbaycan ərazilərinin bərpa olunması deyildir. Azərbaycan ərazilərini bərpa etmək üçün 2020-ci ildə gözəl şansı vardı. Azərbaycan əskərləri Xankəndinin ətrafında idilər. Bu, Azərbaycanın növbəti işğalı demək olacaq. Əgər 2020-ci il müharibəsi onsuz da Qarabağın de facto Rusiya tərəfindən işğalı ilə nəticələndisə, bugün bu işğalın de facto mənası da böyüyəcək. Orada yeni respublika elan olunacaq. O, ya Rusiya birləşdirilə bilər, Qondarma-Qarsaq Respublikası, ya ümumiyyətlə Bakıda daxil olmaqla Azərbaycanın digər ərazilərinin Rusiyanın işğalına keçməsi baş verə bilir. Bugün Rusiyaya yeni müharibə lazımdır və Rusiya yeganə təcavüzkar olmaq istəmir. O, dünyada yeganə agresor, yeganə putler olmaq istəmir. Ona cəhənnəmə gedən yol yoldaşı lazımdır. Ona görə biz bu barədə bu hadisələri yaxından izləməkdəyik və Azərbaycan cəmiyyətinin reaksiyasının olması da məhz buna görə vacibdir.